Ermənistan işğal altındakı ərazilərimizdə tarixi mədəni irsimizlə bərabər təbiətimizə də ciddi ziyan vurub. Meşələrdə və yaşıllıq masivlərində qəsdən törədilmiş yanğınlar nəticəsində bitki örtüyü, münbit torpaq qatı və digər canlı aləm məhv edilib. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Firdovsi Əliyevin sözlərinə görə, Nazirliyin əməkdaşları bu ərazilərdə ekoloji tarazlığın bərpası istiqamətində yaşıllaşdırma işlərini davam etdirirlər. Növbəti ağacəkmə aksiyası isə işğaldan azad olunmasının il dönümü münasibətilə Laçında təşkil olunacaq. Dekabrın 1-də Laçının azad olunmasının 1 illiyi münasibəti ilə də bu əziz gündə biz yenə də ağacların əkilməsini orada nəzərdə tutulur və get-gedə bu cür tədbirlər maştabı artırılır. Təbii ki, bu müqəddəs torpaqlarda biz daha çox iş görməliyik. Çünki o mənfur düşmənlərimiz bu 30 il ərzində o ərazilərdə ekosit yaşatmışlar. Nazir müavini əlavə edib ki, ümumiyyətlə işğaldan azad olunmuş bütün ərazilər minalardan təmizlənib təhlükəsiz vəziyyətə gətirildikcə, ağacəkmə tədbirləri davam etdiriləcək. Əslində qalanda biz nazir olaraq daha çox geniş miqyaslı tədbirlər orada keçirmək istəyirik və məlum səbəblərdə minalanmış ərazilər olduğuna görə biz hələ də ürəyimiz istəyən qədər orada ağac əkə bilmirik. Amma qısa bir vaxtda ardasa 13 min ağac, müxtəlif çeşidli ağaclar biz orada əkmişik. 1500 kilograma yaxın müxtəlif cinsli toxumlar orada səpmişik. Ən çox da burada üstündə təşkil edib palıd toxumları. Təkcə bu il üçün hədəflənən 1 milyon ağacın əkilməsi Azərbaycanın ekosisteminə, ümumilikdə təbiətin qorunması və inkişafına böyük töhfədir. Sevindirici haldır ki, artıq o 1 milyon hədəfə biz yaxınlaşırıq. Ötən yaz əkim mövsümündə, indi də payız əkim mövsümündə və siz bilirsiniz, bu il ərzində müxtəlif deviz altında tədbirlər keçirilmişdir və bu il keçirilən tədbirlərin təbii ki, əsas, mən deyərdim, şah tədbir olub, 8 noyabrda, zəfər günündə Cənab Prezidentimizin biləvasitə özünün Cıdır düzündə əkdiyi ağacdan, demək, əkdiyi ağaclardan sonra bütövlükdə həmin bir gündə ölkədə 44 min ağac əkildi. Bu da 44 günlük zəfərimizə həsr olunmuşdur. Qeyd edək ki, çoxlu ağacın əkilməsi və meşə zolaqlarının salınması qlobal istiləşmə və iqlim dəyişməsinin də qarşısını ala bilər.